qapısı açıq olmağa ən çox layiq olan bir nəfər Fəxri Məhbus, Macaristanda ömürlü həbsxana həyatı yaşayan milli ordumuzun zabiti Ramil Səfər. Benim ülkemin toprakları %20'si bugün bile Ermeniler işgal altında. Benim doğmuş olduğum şehir, benim doğum günüm işgal altında. O yollar, o yollar, seni besne var, kaytarar, kaytarar. Senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeli bir savaştan pay vermene Leytinan. İlham Əliyev avqustun 31-də Ramil Səfərovun əfv edilməsi haqqında sərəncam imzalayıb, sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndini rəhbər tutaraq qərar alıram. 1. 1977-ci ildə anadan olmuş, Macaristanın Budapeşt Paytaxt Məhkəməsinin 2006-cı il 13 aprel tarixli hökmü ilə ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş Azərbaycan Respublikasının vətəndaşı Ramil Səfərov sahiboğlu cəza çəkmədən azad edilsin. 2. Bu sərəncam imzalandığı gündən izləyəmdir İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Yurdumuz, yuvamız bitip tükendiği o kan davamız. Ele ya del dedi yurdumuz, yuvamız bitip tükendiği o kan davamız. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeli bir savaştan pay vermene Leytinan.